Hüquq cəmiyyətin ümumi yararını təmin etmək üçün qoyulan və ictimai gücü ilə dəstəklənən qayda, haq və qanunların bütünüdür. Fərdlərin bir-biri ilə, cəmiyyətlə və dövlətlə münasibətlərini yoluna qoyar. Qısaca, cəmiyyət hakimiyyəti ilə təmin edilən nizamdır hüquq. Hüquq normaları mövcud olduğu cəmiyyətin dəyər mühakimələrini daşıyar. Buna görə insanın davranışlarına nəzarət edər. Hər kəs üçün doğru olanı məqsəd qoyar, amma heç bir zaman ümumi keçərli olmamışdır. Hər zaman müzakirə mövzusu olmuş, zaman içində çox fərqli şəkillərdə qəbul edilmişdir. Zaman zaman hər birimizin hüquqları müxtəlif formalarda pozulur. Bəs bu hüquqlarımızın pozulması ilə yaranan problemlər necə həll olunmalıdır? Təbii ki, hər kəs hüquqlarını əzbərdən bilə bilməz. Elə olsaydı, zaten məhkəmələrə də, vəkillərə də ehtiyac qalmazdı. Məhkəmə demişkən, Azərbaycan məhkəmələrini tam obyektiv, peşəkar, eləcə də qərəzsiz hesab etmək olmaz. Buna bariz nümunə 13 ildir fəaliyyət göstərən, xalqın problemlərini işıqlandıran və bunu özünə peşə borcu bəlli etmiş Kanal 13 internet televiziyasında yayımlanan müxtəlif məhkəmə ədalətsizlikləri haqqında olan video reportajlarımızı göstərmək olar. Belə məhkəmə ədalətsizliyi haqqında yaxın günlərdə kanalımıza müraciət daxil olmuşdu. Şikayətçi xanım qız Əhmədova kanalımız vasitəsilə Prezident İlham Əliyevə səslənərək məhkəmə ədalətsizliyinə son verilməsini, haqsız yerə şərlənərək həbs edilən həyat yoldaşının azadlığa buraxılmasını istəmişdi. İşin detalları ilə tanış olduqdan sonra bu mövzunu geniş araşdırmaq qərarına gəldik. Araşdırmalarımız zamanı rastladığımız həqiqətlər, faktlar, iddialar bizi daha da dərinlərə apardı. Hansı ki, o dərinliklərdə sizlərə təqdim edəcəyimiz elə ağlasığılmaz faktlar var ki, dinlədikcə, izlədikcə heyrətə gələcəksiniz. İlk başda elə bizim özümüzə də lap xarici mafiya filmlərini xatırlatdı bu hadisələr. Dem Azərbaycanda o fantastik filmlərin həqiqətləri yatırmış. Bir daş altda, bir daş üstdə. Axı nədən başlayaq? Burada məsələ təkcə şərlənərək həbs edilən Rövşən Əhmədovdan gedmir. Burada dövlət maraqları, dövlət əmlakına dikilən gözlər, övladlarımızın gələcəyini narkotik bəlası ilə uçuruma sürükləyən əllər, hüquqlarımızı çeynəyən leş qoxan ağız və qanunlarımızı tapdalayan bir cüt ayaq var. Möhtərəm Prezident, mənim həyat yoldaşım 50 kilogram qızıl oğurluğu adı ilə 2016-cı ildə həbs olunub və Ağır Cinayətlər Məhkəməsinin ədalətli hökmü ilə aparılan araşdırmalar nəticəsində bəraət alıb. Daşımı həbs elətdirən onun uzaq qohumu hansısa bir ölkələrdə zamanla işləyib, 2003-cü ildən Azərbaycana gəlib, Azərbaycan Nəqliyyat Departamentinin rəisi işləmiş Çingiz Bəxşiyev olub. Çingiz Bəxşiyev zamanla Azərbaycanın pullarını, qazandığı bütün pulları demək olar ki, Azərbaycandan çıxarmaqla çalışıb və bunun da ən əsas işi Azərbaycana qarşı fikir yürütmək olub. Çingiz Bəxşiyev uzun illər nəqliyyat sektorunda rəhbər vəzifələrdə çalışıb. Son iş yeri nazir müşaviri olub. Onun adı mətbuat gündəminə evindən 50 kilogram qızıl oğurlanan məmur kimi gəlib. Məlum olub ki, sabiq müşavir Rövşən Əhmədovdan hüquq mühafizə orqanlarına şikayət ərizəsi yazıb və onu evindən 50 kilogram qızıl oğurlamaqda suçluyub. Rövşən Əhmədovu bu şikayət ərizəsi əsasında həbs etsələr də sonradan ona oğurluqla əlaqəli ittiham verməyiblər. Sabiq müşavirin işçisini dələduzluqda ittiham ediblər. Barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçilib. Bu kiçik uyğunsuzluğun arxasında isə gizlənən böyük, olduqca böyük məqamlar var. Rövşən Əhmədovun barəsində ərizə yazan günə qədər Çingiz Bəxşiyevlə münasibətləri çox normal olub. Çingiz Bəxşiyevin tapşırıqları əsasında müxtəlif bağlamaları müxtəlif ünvanlara çatdırıb Rövşən. Rövşən Əhmədov daşıdığı bağlamaların içində pul, qızıl olmasından xəbərsiz olub. Sadəcə tapşırıqları yerinə yetirməklə işini görüb. Bir sözlə, Rövşən Əhmədov Çingiz Bəxşiyevin gözdən qulaqdan uzaq işləri üzrə qeyri-rəsmi köməkçisi olub. Buna görə də Çingiz Bəxşiyevin şəxsi işləri ilə bağlı sirlərindən xırdalıqlarına qədər məlumatlı idi. Günlərin birində isə
Rövşən Əhmədov Çingiz Baxşıyevin yanından uzaqlaşmaq istəyib və bu addımı sonralar onu həbsə qədər aparıb. Əvvəlcə xalası oğlunu xeyli dilə tutmağa, özündən kənarlaşmasına imkan verməməyə çalışan Çingiz Baxşıyev bunun mümkün olmadığını gördükdə hədələrə keçib. Rövşən Əhmədova açıq mətnlə həbsə atılacağını, həbsdə həyatına son qoyulacağını deyib. Buna baxmayaraq o, Baxşıyevdən uzaqlaşmaq qərarını dəyişməyib və məlum 50 kiloqramlı qızıl oğurlanması iddiası ortaya çıxıb. Maraqlıdır ki, 2015-ci ilin noyabrın 22-sində keçirilən məhkəmə prosesində Çingiz Baxşıyev ibtidai istintaq dövründəki ifadələrini dilə gətirməkdən yayınıb. Əvvəllər bu məsələdə 50 kiloqram qızıldan bəhs edilsə də, sonralar bu ifadə dəyişdirilərək bəzən 6-7 kiloqram, bəzən isə 8-10 kiloqram olaraq bildirilib. İfadə tutanaqsızlığı, qaranlıq məqamlar, yalanların olduğunu görən, üstəlik mətbuatın baskısından çəkinən məhkəmə Rövşən Əhmədova Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə bəraət qərarı çıxarıb və o məhkəmə zalındaca dərhal azadlığa buraxılıb. Lakin bu Ədalət Məhkəməsinin üzərindən və qərarından 11 ay keçdikdən sonra Rövşən Əhmədovun məhkəmədə işlətdiyi sözlərin, açdığı sirlərin üstünü təkrar açacağından əndişəli olan Çingiz Baxşıyev Rövşən Əhmədova yenidən iddia qaldıraraq onu təliyə sala bilib. Məhkəmə prosesi davam edən vaxtlarda hələ Rövşən Əhmədov bəraət almamışdan o məhkəmədə bir neçə dövlət əhəmiyyətli məsələlərə toxunub. Qeyri-rəsmi Çingiz Baxşıyevə köməkçi olan Rövşən Əhmədov ifadəsində onun bütün qaranlıq əməllərindən xəbərdar olduğunu bildirib. Çingiz Baxşıyevin Nəqliyyat Nazirliyində departament rəisi olduğu zamanlarda xaricə daşınan bütün yük maşınlarında qanunsuz yollarla keçirilən mallardan bəhs edən Rövşən Əhmədov onu ciddi təhlükələrin gözlədiyini də bilirdi. Elə bu səbəbdən o dəfələrlə canına qəsd edərək həbsxanada intihar etmişdi. Lakin son müdaxilələrlə onun həyatını qurtarmaq mümkün olmuşdu. O tırların içində görəsən nələr keçirilirdi. Rövşən Əhmədov məhkəmə ifadələrinin birində belə deyib. Çingiz Baxşıyev məni yanına çağırıb dedi ki, bundan sonra daha böyük pullar qazanacaq. Hər ayımız 500 min dollara başı gələcək, milyonçu olacaq, İrana mallar keçiriləcək, sən də onlara başçılıq və nəzarət edəcəksən. Soruşanda ki, o maşınların içində nələr olacaq? O mənə ət adı altında bəzi psixotrop maddələrin, silahların keçiriləcəyini bildirdi. Mən bütün bu qanunsuzluqları gördükdən sonra Çingiz Baxşıyevin yanından uzaqlaşmaq qərarına gəldim. O isə məni buraxmaq istəmirdi. Daha sonra fikrimin qəti olduğunu görüb məni həbs etdirəcəklə hədələdi. Ortaya qəribə bir sual çıxır. Məhkəmə zamanı bu ifadələr gizlədilməsəydi, İndi Çingiz Baxşıyev hələ də azadlıqda olacaqdı mı? İndi deyə bilərsiniz ki, Rövşən Əhmədovun yalan demədiyini hardan biləcəyik? Aha, Prezident İlham Əliyevin bu yaxınlarda verdiyi açıqlamada. После того, как Азербайджан восстановил контроль над 130-километровым участке государственной границы с Ираном, бывшим под контролем Армении на протяжении около 30 лет, и тем самым поставил заслон маршруту наркотрафика из Ирана через Джабраильский район Азербайджана в Армению и далее в Европу, объем задержанного нами героина на других участках Азербайджано-иранской границы по сравнению с аналогичным периодом предыдущих лет вырос в два раза. Это говорит о том, что на протяжении около 30 лет Армения в сговоре с Ираном использовала бывшие оккупированные территории Азербайджана для осуществления наркотрафика в Европу. Qeyd edək ki, bütün bu baş verənlər həm də Çingiz Baxşıyevin vəsfədə olduğu
dövrlərə təsadüf edir. 50 kiloqramlıq qızılın harda əldə edilməsi sorğulanmayan Çingiz Baxşıyevin məhkəmə zamanı verdiyi ifadələrə də nəzər yetirək. Məhkəmədə demədikləri Çingiz Baxşıyevin gizlətmək istədiyi geniş ictimaiyyət üçün olmayan məlumatlardır. Belə ki, o ibtidai istintaq zamanı verdiyi ifadəsində göstərib ki, departament sədri olduğu dövrdən 2 aydan bir həyat yoldaşı ilə mütəmadi olaraq Avropa ölkələrinə və xaricə gedib. Maraqlıdır ki, ondan səfərlərin məqsədi haqda soruşmayıblar. Aylıq məvacibi 867 manat olan bir məmurun bu gəzintilərə xərclədiyi pulların hansı hesabdan alındığı haqda sorğu-sual etməyiblər. Odur ki, onun danışdıqlarını sonradan təksib etdiyi məlumatları ittiham aktına yazıblar. Çingiz Baxşıyev deyib ki, 2015-ci ilin yay aylarında növbəti səfərə gedəndə Rövşən Əhmədovu yanına çağırıb və həyat yoldaşı ilə xaricə gedəcəyini, evdə heç kimin olmayacağını söyləyib. Ona skoçlanmış halda bağlamaları saxlamaq üçün verib. Rövşən Əhmədov bağlamalarda nəyin olmasından xəbərsiz olub. Baxşıyev xarici səfərlərdən bir ay sonra qayıdıb və bağlamanı geri alıb. 2016-cı il aprelin 9-unda hüquq mühafizə orqanlarına yaxın əlaqələr vasitəsilə müraciət edib və göstərib ki, Rövşən Əhmədov onun 50 kiloqramlıq qızılını oğurlayıb. Bundan sonra Rövşən Əhmədov məhkəmə qərarı olmadan bir həftə saxlanılıb, 18 aprel 2016-cı ildə Nərmanov rayon məhkəməsinin qərarı ilə həbs edilib. Aylarla davam edən və Rövşən Əhmədovun günahsızlığını ortaya qoyan istintaq müddətində Çingiz Baxşıyev bir neçə dəfə dindirilib. Amma ona 50 kiloqram qızılı hansı hesabdan alması haqda sual verən olmayıb. Müşavir İlçin ifadəsində 50 kiloqram qızılın öz evindən oğurlandığını deyib. Sonra isə bu ifadəni dəyişdirib deyib ki, qızıllar qızı Fatma Baxşıyevanın evindən oğurlanıb. Çingiz Baxşıyevin ziddiyyətli ifadələr verməsinə baxmayaraq, onun şikayəti əsasında Cinayət Məcəlləsinin 178-ci maddəsi ilə başlanan və Rövşən Əhmədovun həbsi ilə davam etdirilən cinayət işinin istintaqı bu axarla davam etdirilib. Hələ ibtidai istintaq dövründə Çingiz Baxşıyev hüquq mühafizə orqanlarının rəhbərliyinə təmsil olunan ayrı-ayrı vəzifəlilərin adını çəkməklə Rövşən Əhmədovun yaxınlarına onu həbsxanada çürütdürəcəyi ilə bağlı xəbərlər də göndərib. İstintaq getdiyi bir vaxtda Çingiz Baxşıyevin 50 kiloqramlıq qızılının oğurlanması iddiası haqda mətbuatda da yazılar dərc olunub. Bu iddia geniş rezonansa səbəb olandan sonra Çingiz Baxşıyev ifadəsini dəyişib, evindən salafan torbada olan qızılların oğurlandığını bildirib. Qızılın ümumi çəkisi 50 kiloqram deyil, 6-7 kiloqram olduğunu qeyd edib. Çingiz Baxşıyevin şikayəti əsasında ilkin olaraq Cinayət Məcəlləsinin 178-ci maddəsi ilə cinayət işi başlansa da, sonradan cinayət işi 179-cu maddəyə tövsif edilib. Rövşən Əhmədov məhkəmələrin birində ifadəsi zamanı qeyd edir. Mən Çingiz Baxşıyevin bütün işlərini icra edirdim. O dəfələrlə mənə evdə saxlamağım üçün milyonlarla avro, dollar, qutu dolu çamadanlar verirdi. Bir gün gecə saatlarda Çingiz Baxşıyev mənə zəng etdi və dedi ki, elə bil ki yanıram, gəl kömək elə. Tez çamadanlardan birini doldur, gətir bizə. Mən gecə ilə nəyə lazım olduğunu soruşduqda pullar Akif Çovdarova çatmalıdır, dedi. Çingiz Baxşıyev isə öz ifadəsində qızlarına məxsus qızılları özü xaricə gedərkən niyə Rövşən Əhmədova verməsi sualına aydınlıq gətirə bilməyib? Bundan başqa, məhkəmədəki ifadəsində göstərib ki, qızılları Rövşən Əhmədova skoçlanmış qutuda necə veribsə elə də geri alıb, yəni skoç açılmayıb. Üstəlik, həmin qutuların içində məhz qızıl əşyalarının olmasını təsdiq edən hər hansısa bir sənəd, fakt ortada yoxdur. Məhkəmədə verilən suallara cavab verə bilməyən Çingiz Baxşıyev Rövşən Əhmədov tərəfindən zəhərləndiyini də deməkdən çəkinməyib. Daha sonra isə Çingiz Baxşıyev və onun həyat yoldaşı həmçinin qızı da ifadə verərkən skoçlanmış bağlamaların skoçlarının dəyişdirildiyini bildiriblər. Hakimin salafan bağlamalar həminki ilimi sualına bəli deyən Çingiz Baxşıyev və ailəsi növbəti sual qarşısında isə aciz qalıblar. O, skoçların açıldığında salafanın cırılmalı olduğunu bildirib.
növbəti dəfə özlərini digər ifadələri ilə ələ verən Çingiz Baxşıyev və ailəsi qızılların Rövşən Əhmədova plastik qutuda verildiyini bildirsələr də istintak dövründə məhkəməyə təqdim edilən dəmir qablar olub. Təəssüf ki, hakim və hətta Rövşən Əhmədovun vəkili belə bu incə detalı nəzərdən qaçırıb, amma bu bizim gözümüzdən qaça bilməz. ...2019-cu ildə müəmmalı şəkildə qətlə yetirilən və cinayətinin üstü hələ də açılmamış hesab olunan General Rahil Rzayevin ölümündə Çingiz Baxşıyevin izləri də var imiş. Məhkəmələrin birində Rahil Rzayev cinayətində killerin xaricdən Azərbaycana gətirilməsi prosesində şəxsən Çingiz Baxşıyevin iştirak etdiyini, hətta killerin havalimanında qarşılamaq üçün Baxşıyevin Rövşən Əhmədovu göndərməsini... Bu adamları Rövşən Əhmədova xaricdən karta baxan falçı gətizdirirəm kimi təqdim etməsini bildirən Rövşən Əhmədov daha sonra nədənsə bu məsələdə susmaq qərarını alır. Yəqin ki, o qorxudularaq, hədələnərək geri çəkilib. Belə isə ortaya bir sual çıxır. Rövşən Əhmədov bütün bu həqiqətləri sonradan necə öyrəndi? Araşdıraraq əldə etdiyimiz məlumatlarda və mənbələrdə bizə verilən informasiyalara söykənərək onu deyə bilərik ki, Rövşən Əhmədova zəng edib yanına çağıran Çingiz Baxşıyev ona bir qutu sənəd verib və deyib ki, bunları apar, bağında yandır və videosunu çək mənə göstər. Qohum olduqlarından, neçə ildir bir yerdə çalışdıqlarından Rövşən Çingizin bütün tapşırıqlarını canla başla icra edirmiş. Lakin son zamanlarda şübhəli məqamlar Rövşənin bu sənədləri oxumasına nədən olub. Beləliklə, bütün həqiqətləri çılpaqlığı ilə öyrənən Rövşən Əhmədov az keçməmiş Çingiz Baxşıyev və daha onun yanında çalışmaq istəmədiyini bildirib. Çingiz Baxşıyev onu dilə tutsa da alınmayacağını görüb Rövşəni həbs etdirməklə hədələyib. Həmin məhkəmə proseslərinin birində Rövşən Əhmədov bunları da deyib. Çingiz Baxşıyev həmin qızıl ziynət əşyalarını Azəryol Servis Departamentinin rəisi təyin olunandan bir müddət sonra almağa başladı. Bu illər ərzində onun yanında olmuşam. O dövrdə departamentin nəzdində olan torpaq sahələrini qeyri yollarla satırdı. Həmin qızılların bir qismini də ilk partiyasını elə məhz o pullarından alıb. Sonradan isə onun qeyri-qanun işlərinin sayı artdı. Elə vaxt olub ki, bir günün içində Avropadakı banka 1 milyon avro köçürüb. Elə ay olub ki, belə köçürmələr 20 milyon avroya qədər artıb. Onun qeyri-qanunlu fəaliyyətini anlayandan sonra mən yanından uzaqlaşmaq istədim. O da məni şərləyərək həbs etdirmək istədiyini bildirdi. Mən ölkə rəhbərliyinə, hüquq mühafizə orqanlarına dəfələrlə müraciət etmişəm. Amma çağırıb dinləyən, dindirən olmayıb ki, həmin həqiqətləri deyə bilim. Bugün mənim həbsdə saxlanmağım da bildiklərimi deməyimin qarşısının alınmasına xidmət edir. Maraqlıdır, görəsən bu qədər faktın lap elə götürək iddianın səsləndiyi halda, nəyə görə bütün bunlar araşdırılmadı? Səbəb isə çox sadədir. O zaman Çingiz Baxşıyev Azərbaycandaydı. Ola bilsin ki, müxtəlif qurumlarda olan dost tanışları vasitəsilə bunların qarşısını ala bilib. İndi isə o neçə ildir ki, xaricə qaçıb. Təbii ki, yığdığı milyonlarla bircə. Əslində, bizim əlimizdə Çingiz Baxşıyevin həqiqətən də Azərbaycanda dövlət əmlakını talamasına dair ciddi sübutlar var. 867 manat rəsmi maaşı olan bir adamın necə olur ki, bu qədər mal mülkü, dəyəri milyonlarla ölçülən sərvəti var? O sərvətlərin olmamasını iddia etsə də, ifadələrində verdiyi oğurlanmış qızılların hardan əldə olunması, həmçinin də Bakıda oğlunun, qızının, özünün adına olan mülklərin necə əldə edilməsi sual doğurur. Rövşən Əhmədov ifadəsində dəfələrlə Çingiz Baxşıyev
xaricdə olanda ona saxlaması üçün verdiyi pullardan bir miqdar yolladığı haqda da məlumatlar vermişdi. Məhkəmə bunları araşdırmasa da biz bu qayəmələri əldə edə bilmişik. Ekranlarda gördüyünüz külli miqdarda göndərilən pulların bariz nümunəsidir. Çingiz Baxşıyev əgər biznesinin olduğunu iddia edərsə, onu da nəzərinizə çatdıraq ki, məmurun bizneslə məşğul olması qanunla qəti qadağandır. Beləliklə, özünü heç cürə təmizə çıxara bilməyəcəyindən, bir gün həqiqətlərin ortaya çıxacağından arxayın olan Çingiz Baxşıyev övladları ilə bircə xaricə köçüb. Amma onun ailəsinin və yaxın qohumlarının adına olan mal-mülkü hələ də qalmaqdadır. Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə günahsız olduğu sübuta yetirilən və azadlığa buraxılan Rövşən Əhmədovun azadlıq sevinci elə də çox çəkmir. Hər şeyi açıqlaya biləcəyindən qorxan Çingiz Baxşıyev Rövşən Əhmədova yeni bir plan hazırlayır. Belə ki, təzyiq və hədə altında məhkəməyə çıxarılan iki şəxsi yalan ifadəsi hesabına Apellyasiya Məhkəməsinin qərarı ilə Rövşən Əhmədov yenidən həbs edilərək 8 il 3 ay azadlıqdan məhrum edilir. Məhkəmədə qarşı tərəfin iddiasına görə Rövşən Əhmədov ümumi çəkisi 6-7 kilogram olan qızıl ziynət əşyalarını etibardan sui-istifadə edərək oğurlayıb. Qarşı tərəf bununla bağlı məhkəməyə siyahı da təqdim edib. Həmin siyahını əldə etmişik və bu siyahıda oğurlanan qızıl ziynət əşyalarının adları və miqdarı yazılıb. Biz də araşdırma edərək siyahı ilə həqiqətləri uzlaşdıraraq maraqlı nəticə əldə edə bilmişik. Məhkəmədə şahidlik edən Rövşən Əhmədovun qızılları satmaq üçün ona müraciət etdiyini bildirən Alı Məmmədov əslində kim idi? Özünü taksi sürücüsü kimi təqdim edən Alı Məmmədov ifadə verdikdən bir müddət sonra Rövşən Əhmədovun yaxınları ilə görüşərək bu ifadəni təzyiq altında verdiyini bildirib və yenidən öz şəxsi imzası ilə ərizə yazaraq bütün bunların böhtan olduğunu təsdiqləyib. Ən müəmmalı məsələ isə bir müddət sonra Alı Məmmədov qəflətən dünyasını dəyişib. Araşdırmalarımız əsnasında Alı Məmmədovun ümumiyyətlə sürücülük vəsiqəsinin olmadığı, heç bir zaman taksi fəaliyyəti ilə məşğul olmadığı və qeyd olunan güya qızılları satmaq üçün ona müraciət edilən tarixdə həbsdə olduğu ortaya çıxdı. Hətta bu haqda Alı Məmmədovun bacısının oğlunun belə yazılı şəkildə dayısı haqqında müraciəti də var. Araşdırmamız zamanı bir neçə mənbəyə müraciətimiz oldu. Belə mənbələrdən birinin dediklərinə görə Çingiz Baxşıyevin Azərbaycana gətirdiyi konfet görkəmli psixotrop maddələr məktəblərdə az yaşlılara paylanırmış. Xüsusən də ailədə problemləri olan, ruh düşkünlüyü yaşayan, hətta bəzən nəzarətsiz qalan körpə uşaqlar hədəf seçilirmiş. Belə məktəblərdən biri də 2019-cu ildə Səbai rayonunda yerləşən 162 nömrəli orta məktəbdə oxuyan Elina Hacıyeva cinayət hadisəsidir. O vaxtlar da mətbuatda yazılan açılmamış cinayət işində adı tez-tez hallanan, ancaq Ramiz Mehdiyevə yaxınlığı ilə tanındığı üçün heç bir məsuliyyətə cəlb olunmayan Səbai rayon icra hakimiyyətinin sabiq müavini Xalidə Bayramova idi. Xalidə Bayramova işində verdiyi ciddi nöqsanlara görə bu ilin mayında dövlət qulluqçularının etik davranış qaydaları haqqında qanunun tələblərinin pozulması səbəbindən işindən azad olunub. Bəs Xalidə Bayramovanı Çingiz Baxşıyevə bağlayan tellər nələrdir?
Mənbəmizin sözlərinə görə Çingiz Baxşıyev ilə Xalidə Bayramovanın çox yaxın bağları var. Bu səbəbdən də o daima bütün məhkəmə proseslərini Bayramovanın vasitəsilə Səbai rayon məhkəməsində keçirilməsinə nail olurmuş. İddialara görə həm də Çingiz Baxşıyev İrandan gətirdiyi konfet bağlamanın içində olan ağ rəng, ortası qırmızı güllü, saqqıza bənzər psixotrop maddələrin məktəblərə paylanılmasına nəzarət edirmiş. Dövlətimizin və dövlətçiliyimizin daima qorunması məsələsi hər bir vətəndaşın vəzifə borcu hesab edilməlidir. Lakin bəzi vətəndaşlar öz çıxarlarını daha üstün tuturlar. Onlardan biri də Çingiz Baxşıyev olub, desək yanılmarıq. Gəlin Çingiz Baxşıyevin tez-tez İranda olmasını uçuş reisləri ilə ispat edək. Biz araşdırmalarımız zamanı, hətta məhkəmədə belə ispat olunmuş Çingiz Baxşıyevin İrana tez-tez gedib gəlməsi məsələsini şahid olduq. Belə ki, Baxşıyev Çingiz 16 fevral 2016-cı ildə saat 13:30-da Beynəlxalq Hava Limanından İstanbul məntəqəsi üzrə Respublika hüdudlarını tərk edib. 2 mart 2016-cı ildə gecə saat 4:37-də Tehran istiqamətindən qayıdıb. Həmçinin 18 mart 2016-cı ildə saat 8:45-də Beynəlxalq Hava Limanından Dubai məntəqəsi üzrə Respublika hüdudlarını tərk edərək 25 mart 2016-cı ildə saat 17:23-də Tehran istiqamətindən qayıdıb. İrana tez-tez səfərlər edən Çingiz Baxşıyevin bu səfərlərinin əsas məqsədləri inanırıq ki, dövlət təhlükəsizlik orqanları tərəfindən mütləq və mütləq araşdırılacaq və ortaya həqiqətlər çıxacaq. Beləliklə, mənbəmizin dediklərini harda olsa öz təsdiqini də tapmaqdadır. Bir də Çingiz Baxşıyevin Rövşən Əhmədovun adına açdırdığı daşınma nəqliyyat şirkətləri vasitəsilə İrana göndərdiyi avtomobilləri və onların içində olan qanunsuz malların olmasından bəhs edilir. Belə bir fakt yoxdur deyirsinizsə, narahat olmayın, biz o faktları da əldə etmişik. Bu ekranda gördüyünüz həmin tarixdə radara düşən avtomobillərin sənədləridir. Avtomobilin üzərindəki 10AA571 dövlət qeydiyyat nişanlı nömrəsi, sonralar Çingiz Baxşıyevin ailə maşını hesab edilən Range Rover markalı avtomobilə taxılıb. İlham Əliyevin bəhs etdiyi, Azərbaycan-Ermənistan torpaqları üzərindən İrana keçirildiyi narkotik dolu yük avtomobillərinin radara düşmə prosesi də elə bu mövzuya şamil edilir. Çingiz Baxşıyevin vəkilləri tərəfindən irəli sürülən və fakt kimi göstərilən iş materiallarından biri isə belədir. Baxşıyevin vəkili bir vaxtlar məhkəmə prosesi haqqında mətbuata açıqlama verirmiş. Rövşən Əhmədovun bir günün içində 700 min manata yaxın əmlak aldığını sənəd sübutlarının olduğunu deyib. Məhkəməyə təqdim edilənsə cəmsi 50 min manat dəyərində Rövşən Əhmədovun qızının adına alınmış əmlak haqqında çıxarış olub. Qeyd edək ki, Rövşən Əhmədovun qızı ailəlidir və bu evin onun adına keçirilməsi məsələsi də elə həyat yoldaşının istəyi ilə baş tutdu. Ev isə toy hədiyyəsi olaraq həyat yoldaşının xaricdə yaşayan nənəsi tərəfindən alınıb. Hətta evin alınma prosesində nənə Qalinanın Rusiya Federasiyasından notarial qaydada şəxsən təsdiqləyərək Azərbaycana göndərdiyi ifadədə sənədlə sübutla əlimizdə qalmaqdadır. Bu, Rusiyadan Azərbaycana göndərilən notarial qaydada təsdiq olunmuş sənəddir. Qalina xan. Burada evini, Moskvadakı evini satdığını, onun dəyərində ev aldığını təsdiq edən öz şəxsi imzası ilə təsdiq etdiyi sənəddir. Belə olan halda, niyə apellyasiya məhkəməsi bu qədər faktı görməzdən gələrək Çingiz Baxşıyevin dolaşıq ifadələrinə əsas tutur? Hətta məhkəmə zamanı Çingiz Baxşıyev bu qədər qızılı əvvəllər yaşadığı Qırğızistan Respublikasından Azərbaycana gətirdiyini bildirib. Lakin Azərbaycana bu qədər qızılı rəsmi şəkildə gətirməsinin heç bir əsası faktı təqdim edilmir. Araşdırmamız zamanı bəlli oldu ki, Çingiz Baxşıyevin dediyi tarixdə Qırğızistandan Azərbaycana heç bir dəyərli əmlak keçirilməmişdir. Burada isə belə qənaətə gəlmək olar ki, Çingiz Baxşıyev ya qara işlərlə bu qədər varidata sahib olub, ya da dövlət əmlakını ciddi şəkildə talayıb.
Bunun da digər bir variantı heç cürə həqiqətlərə uyğun deyil. Bu səbəbdən də maaşı 867 manat olan Çingiz Baxşıyevin vəzifə boyunca göstərdiyi bütün fəaliyyət yenidən araşdırılmalıdır. Biz isə Baxşıyevin bu qızıllardan başqa ölkədə sahib olduğu mal mülkünün siyahısını rəsmi sənədləri ilə birlikdə sizlərə təqdim edək. Bakıda Targova adlanan yerdə Mango restoranının üzərindəki mansardlı ev dəyəri 5 milyon manat. Əvvəllər öz adına olsa da sonradan yaxın qohumlarından birinin adına keçirib. Prezident administrasiyası yaxınlığında yeni tikililərdə dəyəri 1 milyon manat olan mənzil. Rəşid Behbidov küçəsi, Qız Qalasının yanında Neftçilər prospektində 2 ev, Səməd Vurğun küçəsi, ev 1, mənzil 91, 93, 94, 95, 97, 98 və 102. 28 may, ev 6, mənzil 14. Mərdəkanda Polis Akademiyasının arxasında bağ 2 hektar ərazidə yerləşir, 2 villadan ibarətdir, villanın biri isə yarımçıq qalıb. Sumqayıtda dəniz kənarında Dostluq restoranı. Avstriyada Camilla House, Ruad 338 ünvanında mənzil. Oğlu Nəriman Baxşıyev burada yaşayır. Londonda St. George House, Ruad 149, 425 min funt sterling dəyərində. Türkiyədə İstanbul Şişli Mecidköy mahalləsi Büyükdərə caddəsində 100 kvadrat metrlik ofis qiyməti 190 min TL. Bu qədər sərvətlə Çingiz Baxşıyev necə sahib ola bilərdi, onu isə yəqin ki, dövlətimiz araşdıracaq. 2015-ci ildə yay olimpiya oyunları zamanı anidən avtobus sürücüsünün idarə etməni itirərək idmançıları vurma olayını xatırlayırsınızmı? Qəza nəticəsində yığma komandanın 3 üzvünə bədən xəsarətləri yetirilmişdi. Onlardan biri ağır yaralanaraq müalicə üçün bir yanaya çatdırılmışdı. Daha bir mənbəmizin sözlərinə görə bu həm də dövlətimizin adına ləkə gətirmək üçün hazırlanmış plan, həm də Çingiz Baxşıyevin Nazir Ziya Məmmədovun yerinə keçmək üçün qurduğu bir oyun idi. Lakin Ziya Məmmədov vəzifəsində Çingiz Baxşıyevin isə arzusu ürəyində qaldı. Hər addımında çirşaba bulaşan sabiq bir məmurun indi qaçıb xaricdə oturmasının səbəbi ona himayədarlıq edən, dəstək verən müxtəlif yerlərdə vəzifələrdə çalışan ətrafının bir qisminin ondan üz çevirməsi, bir qisminin isə hal-hazırda vəzifədən uzaqlaşdırılmasıdır. Çingiz Baxşıyev yaxşı bilir ki, o Azərbaycana qayıtsa, onu bu qanunsuz əməllərinin üstü açılacaq və istintaqa cəlb ediləcək. Beləliklə, araşdırmamızın və verilişimizin sonuna gəlib çatdıq. Hörmətli izləyici, haqq ədalətin bərqərar olunması üçün edə biləcəyim əlimdən gələn heç nə yoxdur demə. İzlədiyim bu videonu paylaşaraq daha çox reaksiya doğurmasına və məsələnin həlli istiqamətində böyük işlərin əldə olunmasına nail ola bilərsən. Gələn verilişlərdə görüşmək ümidilə. O alim bir uşaq öz həyatına qayıtsın, öz azadlığına qovursun inşallah. Sitam qaydasında şikayət səlahsız şəxs tərəfindən imzalanır. Ayağım yer tutur, dilim söz tutur, dayanmayacaq. Mənim günahsız uşağımı azad edin. Mən bu iddiamda əsas şəxsliyim, əbdiyyə nazir, şəkləmə olur. Üçüncü məhkəmə prosesidir ki, bu tədbirə salınır. Yəni, insanın əsəblərinin parma çəkilməsidir bu.